Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Xalq ulduzu müsabiqəsindən tanınan müğənni Şəhla Həmidova özünə yeni iş tapıb. Biqazın məlumatına görə ifaçı bu barədə xəbər ətər verilişində bildirib. Bir ildən çoxdur ki, toy yoxdur. Həyat çox qəribədir. Mən indi gözəllik salonunda administrator işləyirəm. Allahıma çox şükür edirəm ki, efirə gec-gec çıxsam da tamaşaçılar məni unutmayıb. Gözəllik salonuna gələnlər də məni tanıyır. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.